Adətən limonun sadəcə suyundan istifadə edirik. Sən demə, limonun, xüsusilə də dondurulmuş limonun qabığında limon suyundan 5-10 dəfə çox vitamin varmış. Dondurulmuş limon sayəsində həm yeməklərinizə yeni bir ləzzət qata, həm də ki, daha çox vitamin əldə edə bilərsiniz. Hazırlanma qaydası. Limonu yuyub soyuducuya qoyun. Donduqdan sonra mətbəx rəndəsi ilə rəndəliyin. Rəndələnmiş limonu yeməklərinizin üzərinə səpə bilər. Dondurmaya, şorbaya, makarona, makaron sousuna, balıq yeməklərinə qata bilərsiniz. Dondurulmuş limon ilə yalnız ləzzət deyil, eyni zamanda da bol vitamin əldə edəcəksiniz. Bu da son deyil. Dondurulmuş limon xərçəng hüceyrələrini öldürən möcüzəvi məhsuldur. Hətta kimyoterapiyadan daha təsirlidir. Bədxassəli xərçəng hüceyrələrini məhv edərkən sağlam hüceyrələrə zərər vermir. Bundan başqa dondurulmuş limon bağırsaq qurtlarına qarşı təsirlidir. Qan təzyiqini nizamlayır, stres və əsəbi pozğunluqlara qarşı təsirə malikdir. Bu məlumatları bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın.